Açaq xanımının ismət ölçüsüdür Kəlağayı. Bu ilk dəfə olaraq Bakıda Kəlağayı festivalı keçirilir. Kəlağayı bizim baş tacımız, ismətimiz, uzağımızdır. UNESCO-nun 2014-cü ildə maddi mənəvi irsinə daxil edilən Kəlağayı keçmişdə də bu gündə də biz xanımların əvəz edilməzidir. Hər il olduğu kimi bu ilki festivalda öz rəngarəkliyi ilə seçilir. El bayramına çevriləcək bu festivalda İsmaildan Şəkidən gələn Kəlağayı ustalarının kəlağayları nümayiş olunur. Xətai rayon icra hakimiyyətinin dəstəyi Mirvar Dilbazi Poeziya Məclisinin təşəbbüsü və təşkilatçılığı ilə 27 aprel 2024-cü ildə Sazı Sözü Kəlağayı Günlə layihəsi çərçivəsində Kəlağayı festivalı keçirilib. 11:00-da festivalın açılışından sonra konsert proqramı başlayıb. Konsertdə dövlət qurumlarından kütləvi informasiya vasitələrindən nümayəndələr, tanınmış müğənnilər, aşıqlar, şairlər iştirak edib. Həmçinin festivalda rəsim kitab əlişlərinin ibarət sərgi təşkil olunub. Hər yaş qrupundan olan insanların festivalda iştirakı milli dəyərimiz olan Kəlağaya marağından qürur duyub fərəhlə danışan təşkilatçı fikirlərini sevinç dolu cümlələrlə bildirib. Kəlağayımız 2014-cü ildə Azərbaycanın birinci vitse prezidenti Mehriban xanım təşəbbüsündən UNESCO-nun qeyri-maddi mədəni irsə reprezentativ siyasına daxil olubdur. Bu tarixi əlamətlər günü biz də il boyu qeyd edirik ki, Kəlağayımız özünə qayıtsın, Kəlağayımıza qayıdış, özümüzə qayıdışdır. Kəlağayımızı unutmamalıyıq. Çünki Kəlağayımızda nənələrin isməti, anaların sədaqəti, qız gəlinlərimizin məhəbbəti var. Min mehir var, min sehir var, qorumalıyıq, istifadə etməliyik. Onun sandıqda qorunub saxlandığı qədər də istifadə olunması çox vacibdir. Bugün Azərbaycan xanımlarına Kəlağayı çox yaraşır və hər zaman yaraşır. Arzu edərdim ki, hər bir Azərbaycan xanımının bir Kəlağayısı olsun və ondan da kim necə istəyir elə istifadə etsin. Mənim xoşuma gəlir baş tacı kimi başıma salın və şeirlərimdə deyirəm ki, güllü bir taç kimi başına saldı. Çünki gözəlliyin özü Kəlağay, hər kəsin söhbəti, sözü Kəlağay. Gənc qızlarımız da boyunlarını açsınlar, aksesuar kimi istifadə etsinlər, tək Azərbaycan xanımlarında Kəlağayı görünsün. Çünki Kəlağayı bizim milliliyimizdir. Bir Azərbaycan xanımı xaricə gedəndə heç bir vəsiqəsini təqdim etməmiş, heç özünü təqdim etməmiş, bizim mədəniyyətimizi, incə sənətimizi bilən, tanıyan, bələd olan Kəlağayını onda görsə elə deyəcək ki, bu Kəlağayını örtən xanım Azərbaycan xanımıdır. Bundan uca, bundan ulu heç nə yoxdur. Tanrı türkü qorusun, Azərbaycan xalqına yar olsun, Allah şəhidlərimizə rəhmət eləsin, bütöv gedib yarımcan qaydan qazilərimizə də can sağlığı arzulayıram. Prezidentimiz var olsun, uca xalqımız var olsun, bizi hər zaman birliyimiz, dirliyimiz, dürüst olmağımız inkişafa doğru, irəliyə doğru aparır. Azərbaycan xalqı uludur, ucadır. Tanrı qorusun. Festivalda nümayiş olunan Kəlağayı əlişləri kitab sərgisi ziyarətçilərin də marağına səbəb olub. Biz də Qərbi Azərbaycandanıq, Qərbi Azərbaycan birliyimiz var, o cəmiyyətlə əlaqədar biz də gəlmişik, həm burada sərgidə iştirak eləyə, həm konsertdə, həm çıxışlarımız olacaq. Burada iştirak eləmək üçün gəlmişik bura. Sağ olsun bunu təşkil eləyənlər, Allah razı olsun. Sakinlərin festivalı axını Kəlağlara maraq göstərməsini və bu işdə iştirakçı kimi təmsil olunmasına məmnunluq və qürur hissi keçirdiyini deyib. Milli mədəni sərvətlərimizə olan marağı, bizim də diqqətimizi cəlb edirik. Xanımların bəzəyi olan Kəlağayları bugün daha fəxirlə daşıyırıq. Kəlağayları bugün burada çox bəyənirlər, sevirlər və axtarırlar, geyinirlər xanımlarımız. Bütün xanımların gözəlliyidir. İcra hakimiyyətinin dəstəyi ilə Sazı Sözü Kəlağayı Günlər layihəsi çərçivəsində silsilə tədbirlər keçirilir və ilin sonuna qədər davam etdiriləcək. Bütün bu işlərin yekunu 26 noyabr Azərbaycan Kəlağası günündə keçiriləcək. Nuray Abdullayev, Kamran Pirverdiyev, Gün TV.